canlı kitab layihəsi Narın Test ilə yayımlandırır. Rearyard Kipling. Totsun düzəlişi. Totsun anası ecazkar qadın idi və Totsu bütün Simla tanıyırdı. Çoxları yeri gələndə onun həyatını xilas etmişlər. O artıq öz dayısının himayəsindən çıxmışdı və hər gün öz həyatını yeni-yeni təhlükələrə məruz qoyaraq, məsələn, dağ bateriyasının konşu atının quyruğunu dartanda nə baş verəcəyini öyrənməyə çalışırdı. O, qorxu bilməyən, heç bir qaydaya tabe olmayan 7 yaşlı cəvan bir oğlan və ali qanunverici şuranın müqəddəs hüzurunu nə vaxtsa pozmağa nail olmuş yeganə uşaq idi. Bu hadisə belə olmuşdu. Tosson sevimli çəpişi tövlədən canını qutarıb, Boalo gənc yolu ilə dağa qaşıdı. Eyvan o zamanlar Peterqor fon tərkib hissəsi olan Vitsə Kral sarayının bağçasına tərəf qurulunadək Tots onu təqib elədi. Həmin dəqiqələrdə şurağın iclası keçirilirdi. Hava isti olduğundan pəncərələr tay-batay açıq idi. Qapının ağzında durmuş qırmızı ulan Totsa dedi ki: "Burdan aralansın." Amma Tots həm ulanı, həm də şura üzvlərinin əksəriyyətini şəxsən tanıyırdı. Onsuz da artıq çəpişin boynundan tutmuşdu və indi heyvanı onu çəmənliklə dalınca sürüyürdü. Möhtərəm müşavir sahibə mənim salamımı yetirin və xahiş eləyin ki, Motini evə qaytarmağıma kömək eləsin. Nəfəsi daralan Todds şığırdı. Şura üzvləri açıq pəncərələrdən səs-küyə eşitdilər və bir neçə dəqiqədən sonra Saray Parkı görünməmiş mənzərənin vitse qubernatorla şura üzvünün baş komandan və vitse kralın birbaşa rəhbərliyi altında Balaca əynində matroz köynəyi yollan, kirli, paslı, pırtlaşıq, bəyaz çəkilli oğlana zirək, azadlıq sevər çəpişi tutmağa necə kömək elədiklərinin şahidi oldum. Heyvana xiyabana qovdular və Tots Qalib Görkəmlə evlərinə yollanıb, anasına bütün müşavir sahiblərin motini tutmaqda ona necə yardım elədiklərindən danışdı. Anası dövlət işlərinə müdaxilə elədiyinə görə onu danladı. Lakin ertəsi gün şura üzvü ilə qarşılaşan Tots Ona məxfi şəkildə çatdırdı ki, nə vaxtsa keçi tutmaqda yardıma ehtiyac duysa, ona hər cür köməklik göstərməyə hazır olacaq. Təşəkkür eləyirəm, Tots, şura üzvü cavab verdi. Tots bütöv bir ştat, campanis və saysilərin balaca ilahisi idi. Campanis belində kəçabə daşıyan. Oğlan onların hamısını qardaş adlandırırdı. Totsun heç ağlına da gəlmirdi ki, hansısa canlı məxloq onun əmrinə tabe olmaya bilər və o anasının qəzəbi ilə nököllər arasında daim siper rolu oynayırdı. Onların hamısı Dıxobidən tutmuş İtabahana də ki Totsun başına fırlanırdı. Dıxobi paltarı yuyan kişi. Hətta Masurdan olan fırıldaqçı səfil Fəttah xanda yoldaşlarının qınağına tuş gəlməmək üçün Totsun narazılığını oyatmaq istəmirdi də hobbi, paltarıuyan kişi. Beləliklə, Tots Bualo Gəncdən tutmuş Xotasimlaya kimi mｘsusü hörmət-izzətə malik idi və öz ərazisini keyfiyyətli kimi idarə eləyirdi. O təbii ki, urdu dilində danışırdı, amma bundan başqa mｘsusiyy ifadələrdən ibarət bütöv bir xəzinəyə malik idi və dükan sahibləri ilə hətta kulilərlə belə ciddi söhbətlər eləyirdi. Kole, Hambal, arabaçı, qara fəhlə Onun intişaflı yaşına görə değildi. Yerlilərlə ünsiyyəti isə ona həyatın bir çox acı məqamlarını, cilzlığını, kirpasını açmışdı. Bir fincan südlə çörək yeyərkən o adətən təntənəli və ciddi ifadələr deyir, sonra onu ingilis dilində təkrarlayırdı və bu da anasının yerindən sıçrayıb totusu yay aylarında İngiltərəyə yollamaq lazım olduğunu söyləməyə məcbur eliyirdi. Totson lap çiçaylanan çağında ali qanun vericiliyi orqanı o vaxt quvvədə olan qanunun yerinə dağətəyi zonalar üçün təzə qanun layihəsi işləyib hazırladı. Bu Pəncab torpaq qanunu qədər əhatəli bir sənəd olmasa da, hər halda 1-200 min adamı şamil edilirdi. Şura üzvü yazır, istinad eləyir, kağızları qaralayaraq layihəyə düzəliş verirdi. Ta ki sənəd kağız üzərində sığallı görünməyə başladı. Bunun alınacağı şura özvlərinin xırda düzəlişlər üzərində işi gəlirdi. Guya hindilər üçün qanun yazan hər hansı bir ingilis, hər hansı bir qanunda hansı bəndlərin yerlilər üçün əsas, hansılarının ikinci dərəcəli olduğunu bilir. Bu qanun layihəsi ijarədər maraqlarının qorunmasının əsl təntənəsidir. Paraqraflardan birində deyilirdi ki, torpaq 5 ildən artıq müddətə icarəyə verilməməlidir. Çünki əgər torpaq sahibi mülkünü daha uzun müddətə, məsələn 20 illə icarəyə verərsə, icarədarın canını çıxaracaq. Nəzərdə tutulurdu ki, bu qanun dağətəriz zonalarda müstəqil mülkədar sinifini formalaşdıracaq və siyasi cəhətdən bu baxış bucağı tamamilə düzgün idi. Bu qanun layihəsinə yeganə etiraz yalnız o ola bilərdi ki, layihə reallığa qətiyən uyğun deyil. İndlinin həyatı həmişə öz oğlunun həyatı ilə sıx bağlı olur. Nodur ki, yalnız bir nəsli nəzərə alan qanun heç vaxt məqbul ola bilməz. Kifayət qədər maraqlı başqa bir məqam da var. Bəzən yerliləri onların özündən həddindən artıq qoruyanda heç xoşlanmırlar. Xüsusilə də şimali Hindistanda. Bir zamanlar komisarlığın ölmüş və basdırılmış qatırlarının leşini yeyən Naqa adlı yerli tayfanın ayrıca kəndi də vardı. Amma bu tamamilə başqa əhvalatdır. Əhali sizə sonra izah eləyəcəyim bir çox səbəbdən qanun layihəsi ilə razı değildi. Şoranın yerli üzvü Pəncablılar haqqında Eleth Charing Cross barədə bildiyi qədər məlumatlı idi. Charing Cross Westminsterin əsas küçələrinin kəsişməsi. Bura Londunun coğrafi mərkəzi sayılır. O, Kelküttdədə söylədi ki, layihə torpaq sahiblərinin çox geniş təbəqəsinin arzuları ilə səsləşir və s. və ilə xır. Şura üzvünün yerlilər haqqında məlumatı isə ingilis dilində danışan bir neçə yerli məmurlarla və özünün qırmızı çaprası ilə məhdudlaşırdı. Çaprası, xidmətçi, kuryer. Dağıtəy zonası kimsəni maraqlandırmırdı vəkil komissarlar etiraz eləmək üçün çox qorxaq idilər. Üstəlik bu tədbirlərin yalnız xırda icarədarlara aidiyyəti vardı. Buna baxmayaraq şura üzvü istəyirdi ki, qanun yararlı olsun. Çünki son dərəcə həssas və vicdanlı adam idi. O bilmirdi ki, yerlilərin həqiqi fikrini bilmək yalnız onlarla lapsıx əlaqəyə girdikdən sonra mümkündür. Hətta bu halda belə 100% zəmanət vermək olmaz. Lachen Şura özvü öhdəsinə düşən vəzifəni mümkün qədər yaxşı yerinə yetirməyə çalışdı və layihə sonuncu dəfə baxılmaq üçün ali şuraya təqdim olundu. Bu vaxt Tots hər səhər olduğu kimi Simladakı Burra bazarına çıxmışdı və Ditta mollanın meymunu ilə oynayaraq bütün uşaqlar təki böyüklərin lord sahibin təzəlikcə nə oyun çıxardığı barədə söhbətinə qulaq asırdı. Günlərin birində Totsun anası Gildə böyük ziyafət vardı. Şura üzvüdə gəlmişdi. Totsu yatağına uzatdılar, amma oğlan yata bilmədi. Kişilərin qəhvə içərkən gülüşünü eşidəndə isə ayağa durub əynində qırmızı flanel xalatı və gecə köynəyi ilə yemək otağına getdi və qovulmayacağını əmin olmaq üçün atasının yanına sığımdı. "Bu da sizin üçün ailə sahibi olmağın keyfi," deyən atası Totsa 3 dənə gəvalı verib, içində kələt olmuş stəkana su tökdü və oğlana sakit oturmasını tapşırdı qladit. Bəzi qırmızı bordo şərablarının ümumi adı. Tots cavalını yeyib qutaran kimi bu otaqdan çıxmalı olduğunu bildiyindən, meyvəni tələsmədən sümürür, sudan içə-içə əsl kübar adamlar kimi söhbətə qulaq asırdı. Birdən şura üzvü hansısa təsisat başçısı ilə qanun layihəsi barədə söhbətində sənədin tam adını dedi. Dağətəyə yerlərin irayət var illəri haqqında düzəliş edilmiş qərar. Rayat var Hindistanda torpaq vergi sistemi. Tots bu cümlənin içində bircə dənə yerli söz tutub nazik hissəsini ucaldaraq dedi. Hə, mən bunun barəsində hər şeyi bilirəm. On artıq murramuddet eliyiblər, müşavir sahib. Necə yəni şura üzvü soruşdu. Murramuddet düzəliş edilmiş deməkdir. Ona tx eks əlavə eləyin. Ditto mollanın xoşu gələr. Şura üzvü ayağa qalxıb yerini dəyişdi. Totsun yanında oturdu. Balaca kişi rəyətvar ibarədə nə bilir? Mən balaca kişi deyiləm. Mən Toçsam və hər şeydən xəbərim var. Ditta Mollada, Kogao Leldə, Emir Natda. Başqa dostlarım da mənə bazarda bu barədə hər şeyi danışıblar. Belədir. Nə danışıblar cənab Toç? Toç ayaqlarını qırmızı xaladının altına yığıb yerlələrin şivəsi ilə dedi. Qoy biri yadmasalım. Şohra üzvü höşləyə ilə gözlədi. Toç isə səsində dərinin təəssüf sözünə başladı. Siz bizim dildə danışırsınız, müxafer sahib. Təəssüf ki, yox, bunu etiraf eləməliyəm. Şura özvi cavab verdi. Yaxşı, onda ingiliscə izah eləyəcəyəm, Tots dedi. O təxminən 1 dəqiqə düşüncələrini qeydə saldı və çox aramla danışmağa başladı. Hiss olunurdu ki, Hindistanda anadan olmuş bütün uşaqlar kimi fikirlərini yerli şivədən ingilis dilinə çevirə-çevirə danışır. Xatırladıram ki, oğlan işəndə Şura özvi ona öz sualları ilə kömək eləyirdi. Yoxsa Tots aşağıdakı nitqinə rabitəli şəkildə səsləndirə bilməzdi. Diddamoqla deyir ki, bütün bunlar uşaq uydurmasıdır və bunu sarsaq adamlar çıxarıb. Amma düşünmürəm ki, axmaq adam olarsınız, müşavir sahib, deyib tez düzəliş verdi. Siz mənim çəpşimi tutdunuz. Diddamoqla belə deyir. Mən sarsaq deyiləm, niyə sərkar deyir ki, mən uşağam. Mən torpağın, onun sahibinin yaxşı olub olmadığını gözəl görürəm. Ayər, sağ sağ adamamsa bu öz günahımdır. 5 illiyə torpaq götürürəm, arvat da alıram, uşağım da olur. Vidomollanın indi bir qızı var. Namad deyir ki, bu yaxınlarda bir oğlu da olacaq. Təzə qanuna görə isə mən 5 ildən sonra torpağı qoyub getməliyəm. Getməsəm onda yenə təzədən sənəd hazırlıyam, taqquz filan alıram. Bir də gördüm bu işlər lap biçin zamanına düşdü. Hökumət idarəsinə bir dəfə getmək yaxşıdır, amma iki dəfə ağlssızlıqdır. Düz deyir. Tots ciddi ahə ilə vurğuladı. Mənim bütün dostlarım deyir bunu. Ciddəm olarsa belə deyir. Sənədlər üçün təzə markalar al, vəkilə Çaprassiya pul-para ver, 5 ildən bir düş qal məhkəmələrdə, yoxsa mülkiyyətər səni torpaqdan qovacaq. Bu mənim nəyimə lazımdır? Sarsaq zadam. 40 yaşına çatandan sonra da torpağımın yaxşı olub-olmadığını söyləyə bilmirəmsə, deməli hələ sarsaqam sarsaqamsa yaşamağımın nə faydası? Amma təzə qanun bunu məndən 15 il sonra tələb eləsəydi, bu müdrik qərarlardı. Balaca oğlum böyüyərdi, mən qocalardım, o da bu torpağı ya da tamamilə başqa torpağı götürüb işlədərdi. Cəmi bir dəfə maraq alası olardı. Yoxsa artıq əziyyətdir. Biz cavan uşaq deyilik ki, kifayət qədər yaşımız var. Pulumuz da özümüzə zorla çatır. Koy bizdən əl çəksinlər. 15 il rahatlıq versinlər. Biz məhər uşağıq ki, sərkar başımıza min oyun gətirə. Birdən Tots hamının diqqətlə qulağasdığını görüb susdu. Şura üzvü soruşdu. "Nə qətərdiz? Yadımda qalanları qurtardım." Tots cavab verdi. "Siz dihtamollanın yəcə meymununa baxaydız kaş. Elə bir lap müşavir sahibdi." Tots get yat. Atası bir qədər sərt dilləndi. Tots xalatının ətəklərini əlinə yığıb otaqdan çıxdı. Şura özvü yumruğunu masaya çırparaq dedi. And içirəm ki bu oğlan düz deyir. İcarənin bu qədər qısa müddətli olması bu qanunun ən zəyif yeridir. O, Totsun söylədikləri üzərində düşünə-düşünə çox tez çıxıb getdi. Bəllidir ki, Şura özvü qarşılıqlı anlaşmaya nail olmaq üçün Meymunla oynamaq fikrində deyildi, amma o daha yaxşı yol seçdi. O əslində halının həddindən ziyadə ürkək olduğunu dərk eliyərək lazımi adamlardan bu qanun haqqında düşüncələrini topladı və gördü ki, onların fikirləri Totsun söylədikləri ilə üst-üstə düşür. Beləliklə qanun layihəsinin həmin paraqrafına düzəliş edildi. Bel şura üzvündə belə bir qənaət formalaşdı ki, şuranın yerlilərdən ibarət üzvləri yalnız döşlərində orden lentləri gəzdirməyə yarayırlar çalışırdı ki bu qeyri liberal fikirləri beynindən qovsun çünki o həqiqətən liberal insan idi bir müddətdən sonra bazara hay düşdü ki qanun layihəsinə totsun israrı ilə düzəliş edilib və əgər oğlanın anası işə qarışmasa idi o eyvanlarında qalaqlanan zəmbil zəmbil mermeyvədən püstədən kabil üzümündən badamdan zaddan həddindən ziyadə yeyib xəstələnəcəydi İngiltərəyə gedən əleyh totx xalqın fikrində vitse kraldan yüksəkdə dururdu. Lakin o özünün uşaq zehni ilə bunun səbəbini heçcür anlaya bilmirdi. Şura üzvünün sənəd yeşiyində indiyədək bir qaralama qalıb. Dağətəyə yerlərdə rayətvari haqda düzəliş aparılmış qanunun qaralaması. 22-ci paraqrafın qarşısında isə şura üzvünün əli ilə göy qələmlə edilmiş bir qeyd var. Totsun düzəlişi. canlı tabla hesi Narın desteğiyle yayınladı, desteğiyle yayınladı.